Ben bir dənə bir şey başa düşürəm. Mənim fikrimdir, Allah'a olan imanımdandır, inamımdandır. Başa düşürəm ki, bu dünya sınaq dünyasıdır. Mən sınaqdayam. İcazə verin, ay insanlar. Ağzınıza gələn danışmayın, özür istəyirəm. Mən sınağımı qoy, gücüm olsun, sınaqdan çıxım. İmkan verin, öldürməyin bizi. Mən təsəvvür elə ki, biz evdə nə əziyyət çəkirik, mənim balalarım, oğlum hər dəfə nələr yaşayır, nə də onun günahı. Evlənmək günahdır, yazın uşağı evlənib, başa bu bəla gəlib. Mən gəlin gətirdim ki, sevinim, gətirmədim ki, düşmən olsun mənə. Düzdür, bir dənə bizim başımıza gəlib bu, bütün dünyanın yarısı boşanır, sakitcə çıxıb gedirlər. Qurban olun sənə, 5 il deyə boşanıblar. Ay balam, əl çək də. Nə istəyirsən sən bizdən? Öldürmək istəyirsən, qəsdimizdə durmuşsan, öldürmək istəyirsən. Allah izin verməsə, biz ölməyəcəyik. Ona görə də. Şəxsən mənim... Sizə tutmuşam, ağlı başında olan insanlara üzümü tutmuşam ki... Bir dəli quyuya daş atır, o dəlinin dalıcan getməyin də, haqqı görün, açın gözünüzü, şuuri insanlar. Mətanət xanım, ay Mətanət xanım, deyir ki, qartalın yeganə dimdikləyəni qarğa olur. O gəlir onun boynuna qonur, başlayır dimdikləməyə. Qartalsa ona əhəmiyyət vermir, qalxır göylərə. O qədər yüksəkliyə qalxır ki, o yüksək, yox çırpır, o yüksəklikdə artıq qarğanın havası çatmır, özü düşür. Aşağıya. Siz qalxın yüksəyə, o boynunuzu dimdikləyən qarğalar onsuz da ayağınızın altına töküləcək əzizim.